Pakistanın Azərbaycan əsilli baş naziri. Qardaş Pakistan dövlətinin qurulmasında, eləcə də onun siyasi hərbi idarəçiliyinin formalaşmasında, ictimai institutlarının inkişafında və mədəni həyatının çiçəklənməsində Azərbaycan əsilli Qızılbaş icmasının müstəsna rolu olmuşdu. Hətta bu icmanın nümayəndələrindən olan Xan Bahadur Mirzə Mümtaz Həsən Qızılbaş Pakistan idarəçiliyində nazir kimi çalışmışdır. Xan Bahadur Mirzə Mümtaz Həsən Qızılbaş 1897-ci ildə Britaniya Hindistanının Uttar Pradesh əyalətinin Agra şəhərində nüfuzlu Gülabxana Qızılbaş ailəsində dünyaya gəlmişdi. Gülabxana Qızılbaş ailəsi Şamlı tayfasına mənsubdur və şəcərədəki məlumatlara əsasən ailənin əcdadı Herat bəylərbəyi, Böyük Şah Abbasın lələsi və Şah Təhmasibin kürəkəni olmuş Əliqulu xan Şamlıdır. Mümtaz Həsən Qızılbaş ali təhsilini Müsəlman İngilis Şərq Kolleci və Allahabad Universitetində almışdı. Ali təhsilini başa vurduqdan sonra əyalət dövlət qulluğuna qəbul olunmuş və Birləşmiş Əyalətlərdə bir sıra inzibati vəzifələrdə çalışmışdı. Uttar Pradesh əyalət hökuməti onu Hindistanın ali qanunverici orqanlarından biri olan Dövlət Şurasına öz nümayəndəsi kimi göndərmişdi. Burada Mümtaz Həsən Qızılbaş kənd təsərrüfatı islahatları və iqtisadi inkişafla bağlı proqramlar hazırlamış və onların həyata keçirilməsinə nail olmuşdu. 1938-44-cü illər arasında o, Dehli Bələdiyyə Komitəsinin katibi vəzifəsində çalışaraq bu sahədə uğurlu fəaliyyəti ilə böyük nüfuz qazanır. Onun bu xidmətlərini yüksək qiymətləndirən Britaniya Hindistanı hökuməti onu Hindistan dövlət xidmətində ən yüksək vəzifəyə yüksəldərək Xan Bahadur fəxri adı ilə təltif etmiş və Əfqanistanın paytaxtı Kabil şəhərinə ticarət attaşesi vəzifəsinə təyin etmişdi. Bu vəzifə həmin dövrdə mühüm diplomatik post hesab olunurdu. O, Pakistan qurulduqdan sonra bir müddət Əfqanistandakı Pakistan səfirliyində müvəqqəti işlər vəkili vəzifəsini icra etdi. Daha sonra Qaid-i Əzam Məhəmməd Əli Cinnahın göstərişi ilə Xeyrpur knyazlığına göndərildi. Mirzə Mümtaz Həsən Qızılbaş Pakistanın Xeyrpur knyazlığının baş naziri təyin edildi və bu vəzifəni 1947-ci ildən 55-ci ilədək icra etdi. Onun Xeyrpurdakı fəaliyyəti knyazlığın inkişafı və müasirləşməsi baxımından mühüm mərhələ təşkil etmişdi. Baş nazirliyi dövründə Xeyrpur knyazlığı tarixində mühüm islahatlar həyata keçirildi. Xeyrpur tekstil zavodunun təməli qoyuldu. Yüzlərlə yeni məktəb və təhsil müəssisəsi açıldı. O, knyazlıq büdcəsinin təxminən 22%-ni təhsilə ayırmış, məktəbdə pulsuz təhsil sistemini tətbiq etmişdi. Bu dövrdə 6-12 yaş arası uşaqlar üçün məcburi təhsil haqqında qanun qəbul edildi ki, bu da maarifləndirmə sahəsində dönüş nöqtəsi oldu və bölgədə savadlılıq səviyyəsinin sürətlə artmasına səbəb oldu. Baş nazir Mümtaz Qızılbaş təhsilə böyük önəm verirdi. Onun təşəbbüsü ilə yaradılan və öz adını daşıyan, hal-hazırda da Pakistanda fəaliyyət göstərən ali təhsil müəssisəsi Hökumət Mümtaz Kolleci qısa zamanda Sind bölgəsinin ən nüfuzlu təhsil ocaqlarından birinə çevrildi. Kollecin təsisindən sonra o dövrün tanınmış alim və ədəbiyyat xadimlərini əsasən Şərqi Pakistandan, indiki Banqladeşdən kollecə müəllim kimi gətirdi. Onlardan üçü fəlsəfə doktoru idi. Mümtaz Həsən Qızılbaş kollecin nəzdində qardaşı kimi sevdiyi dostunun adını daşıyan geniş və müasir Polkovnik Şah yataqxanasını təsis etdi. Bu yataqxana xüsusilə ucqar bölgələrdən gələn tələbələrin yerləşdirilməsi və onların əsas ehtiyaclarının qarşılanması baxımından mühüm rol oynayırdı. Hal-hazırda burada Pakistan-Türkiyə məktəbi və kolleci fəaliyyət göstərir. Baş nazir Mirzə Mümtaz Həsən Qızılbaş knyazlığın 17 yaşlı hökmdarı Əli Murad xan II Talpurla birlikdə Xeyrpurun iqtisadi və sənaye inkişafına töhfə vermək məqsədi ilə İngiltərə və Almaniyaya səfər etmiş, Asiyanın ən böyük tekstil fabriklərindən biri hesab olunan Xeyrpur tekstil fabriki üçün texnoloji avadanlıqlar əldə etmişdi. Həmçinin Xeyrpurdakı qadınlar üçün sənaye peşə məktəbinə rəhbərlik etməsi üçün Alman qadın mütəxəssis təyin etdilər. Yaradılan ilk sənaye zonası bölgədə ciddi iqtisadi inkişaf və sosial rifah doğurdu. Sonra Xeyrpur tekstil fabriki özəl sektora satıldı və baş nazir Mirzə Mümtaz Həsən Qızılbaş qeyd etdi ki, bu satış ona görə həyata keçirilib ki, tekstil fabriki artıq dövlətin onu qurmaqda nəzərdə tutduğu məqsədə xidmət etmişdir. O, iqtisadi və sənaye inkişafı üçün bir növ ilkin hərəkət verici qüvvə rolunu oynamalı idi. 1947-ci ildə demək olar ki, heç bir sənayesi olmayan Pakistandakı bir knyazlıq üçün bu böyük irəliləyiş idi. 1955-ci ilə qədər daha iki özəl tekstil fabriki fəaliyyətə başlamış, 54-cü ildə tütün qurutma fabriki yaradılmış, 1955-ci ilə qədər sabun və yağ fabriki işə düşmüşdü. Xeyrpur knyazlığı 1947-55-ci illər arasında iqtisadi inkişaf və sosial rifah sahəsində Pakistanın qabaqcıl bölgələrindən biri oldu. İqtisadi baxımdan Xeyrpur qısa müddətdə böyük uğurlar əldə etmişdi. 1948-55-ci illər arasında knyazlığın illik gəlirləri təxminən 5,6 milyon Pakistan rupisindən 16,9 milyon Pakistan rupisinə qədər artmışdı. Adam başına düşən büdcə gəliri isə 53 Pakistan rupisi idi ki, bu da o dövrdə Pakistanın digər bölgələri ilə müqayisədə yüksək göstərici sayılırdı.
Hökumət təhsilə, yolların tikintisinə və sənaye sahəsinə böyük vəsait ayırmışdı. 1951-ci ildə yaradılan tekstil zavodu qısa zamanda mənfəət gətirərək regionun sənayeleşməsinə təkan verdi. Bütün bu tədbirlər Xeyirpur knyazlığını dövrünün ən inkişaf etmiş və mütərəqqi idarəetmə modellərindən birinə çevirdi. Xeyirpur knyazlığını nümunəvi bir dövlətə çevirməkdə mühüm rol oynadı. Xeyirpur knyazlığının 1955-ci ildə Pakistana birləşdirilməsi də məhz Mirzə Mümtaz Həsən Qızılbaşın səyləri ilə baş tutmuşdu. 1956-cı ilin may ayında Qərbi Pakistanın siyasi həyatında mühüm hadisə baş verdi. 1955-ci ildə Vahid Vəhdət adlı inzibati islahat nəticəsində birləşdirilmiş Qərbi Pakistan əyalətində ilk məclis iclası 1956-cı ilin mayın 19-unda keçirildi. Bu iclasın əsas məqsədi ölkədə fəaliyyət göstərən iki əsas siyasi qüvvənin, Müsəlman Liqası və Respublika Partiyasının qüvvələr nisbətini müəyyənləşdirmək idi. Məhz bu iclas ərəfəsində mərkəzi hökumət maraqlı bir addım atdı. Tanınmış dövlət xadimi və keçmiş Xeyirpur knyazlığının baş naziri Mümtaz Həsən Qızılbaş həmin məclisin müvəqqəti sədri vəzifəsinə təyin edildi. Bu, həm onun siyasi nüfuzunun, həm də təcrübəsinin göstəricisi idi. O, həmçinin 1956-58-ci illərdə Qərbi Pakistan Nazirlər Kabinetində qida və kənd təsərrüfatı naziri kimi fəaliyyət göstərmişdi. Xan Bahadur Mirzə Mümtaz Həsən Qızılbaş 4 aprel 1964-cü ildə həcc ziyarəti zamanı ürək tutmasından vəfat etmiş, Mədinədə, Bəqi qəbirstanlığında dəfn olunmuşdu. Pakistanın Xeyirpur Mirs rayonunda Mirzə Mümtaz Həsən Qızılbaşın xatirəsinə ehtiram əlaməti olaraq bir neçə mühüm yer onun adı ilə adlandırılmışdı. Bunlara Hökumət Mümtaz Kolleci, Mümtaz Meydanı, Mümtaz Meydan küçəsi, Mümtaz Stef Koloni, yəni dövlət məmurları və müəllimlər üçün salınmış yaşayış məhəlləsi daxildir. Mümtaz Kolleci özünün təsisçisi olduğu ali təhsil müəssisəsi idi. Bu adlar onun Xeyirpurun inkişafı və xüsusilə təhsil sahəsində göstərdiyi mühüm xidmətlərə verilən yüksək qiymətin və dərin ehtiramın bariz nümunəsidir. Bu gün də Qızılbaşlar Pakistanın siyasi və ictimai həyatında mühüm rol oynamaqda davam edirlər. Bu nümunələr Qızılbaşların yalnız keçmişdə deyil, müasir Əfqanistan, Pakistan və Hindistan cəmiyyətlərində də dərin iz buraxdıqlarını açıq şəkildə göstərir və Azərbaycan-Pakistan dostluğuna yeni nəfəs, ortaq kimlik duyğusu və strateji əməkdaşlıq üçün möhkəm təməl yaradır.